İsrailin Qəzza zolağına hücumları davam edir. İsrail ordusu Rəfah şəhərində bir neçə fərdi evi hədəf alıb. Azı 6 nəfərin öldüyü, 8-inin isə yaralandığı barədə məlumat verilib. Hazırda dağıntılar altında qalanların axtarışları davam etdirilir. Yeri gəlmişkən Fələstinə dəstək aksiyasının miqyası genişlənir. Etirazlara George Washington Universiteti də qoşulub. Daha ətraflı ITV Xəbərin Birləşmiş Ştatlar üzrə müxbiri Məlahət Nəcəfovanın hazırladığı reportajda. Amerika Birləşmiş Ştatlarının müxtəlif ştatlarında tələblərin bir neçə həftədir davam edən Fələstinə dəstək aksiyaları artıq demək olar ki, ölkənin bütün universitetlərini bürüyüb. Bu sıraya George Washington Universiteti də qoşulub. Artıq 4 gündür ki, George Washington Universitetinin tələbələri, həmçinin ətraf ştatlarda yerləşən universitetlərin tələbələri Washington Universitetinin həyətində düşərgə qurublar. Bununla onlar bir neçə həftədir Amerikada davam edən tələbələrin etiraz aksiyalarına öz dəstəklərini bildirirlər. Ümumilikdə tələbələr Amerikanın İsrail-Həmas müharibəsi ilə bağlı siyasətinə etiraz edirlər və bildirirlər ki, Amerika öz siyasətini dəyişməyincə onlar düşərgələri tərk etməyəcəklər. George Washington Universitetinin həyətində digər universitetlərdən gələn tələbələr də düşərgə qurub. Etirazçıların universitet rəhbərliklərindən də bəzi tələbləri var. Tələb edirik ki, universitetlər ödədiyimiz pulların hara xərcləndiyini bildirsin. Universitetlərin məsuliyyəti üzərlərinə götürmələrini istəyirik. Tələbə olaraq universitetlərin yalnız bizim maraqlarımız üçün işləməsini tələb edirik. Aksiyada qarşı durma baş verməsi də polisin gözyaşardıcı qazdan istifadə edəcəyinə dair xəbərdarlıq yaydığı bildirilir. Əraziyə onlarla asayiş keşikçisi cəlb edilib. Bəzi universitetlərdə isə tələbələrlə hüquq mühafizə orqanları əməkdaşları arasında toqquşmalar qeydə alınıb. Bundan başqa həbslərin başladığı xəbər verilir. Yüzlərlə aksiya iştirakçısı saxlanılıb. Buna baxmayaraq, etirazçılar geri çəkilməyi düşünmürlər. Geniş miqyaslı etiraz nümayişləri səbəbindən bir sıra universitetlərdə buraxılış tədbirlərinin təxirə salındığı bildirilir. Məlahət Nəcəfova, Şəlalə Şəfiyeva, ITV Xəbər, Vaşinqton.